Aidiya İctimai Birliyi, Azərbaycan Gənclər Fondu və bir sıra təşkilatların, eyni zamanda ictimai birliklərin dəstəyi ilə ənənəvi olaraq Şamaxıda bu ildə Yayfest davam edir. Yayfest Azərbaycan gənclərinin ən böyük yay düşərgəsidir və bu il Azərbaycanda elan olunan Yaşıl Dünya naminə həmrəyliyi, eyni zamanda COP29 öncəsi gənclərin əsas müzakirə mövzusu məhz ətraf mühit, ekoloji problemlərin azaldılması, eyni zamanda qlobal iqlim dəyişikliklərinin dayandırılmasıdır. Yayfest Azərbaycanda gənclərin ən böyük yay düşərgəsidir. Bu il keçirilən növbəti düşərgədə demək olar ki, bütün mövzular təbiətin mühafizəsinə, bu sahədə birgə fəaliyyətlərin müzakirəsinə həsr olunub. Ölkədə ekoloji maarifləndirməyə xidmət edən EkoEtika televiziya layihəsinin yaradıcı heyəti olaraq bir günümüzü düşərgədə gənclərlə keçirdik. Onlarla görüşdük və müxtəlif bölgələrdə çəkilişlər apardığımız zaman iqlim dəyişmələrinin nəticəsində müşahidə etdiyimiz dəyişikliklərdən, eləcə də təbiəti mühafizə etmək üçün birgə fəaliyyətin üstünlüklərindən danışdıq. Qlobal iqlim dəyişmələrinin təsiri nəticəsində Azərbaycanda Hirkan Milli Parkında Dilmədi-Siyov kəndlərinə gedən yolun üzərində şumşad ağaclarının necə quruduğunu gördüm meşənin dərinliklərində. Yəni, çox təəssüfləndirici bir mənzərə. İmişli ərazisində Şirinqum təpələrində barxanların necə bir-birini əvəz elədiyini gördüm. Böyük Qafqazın cənub-şərq yamacında şabalıd ağaclarının yuxarı hissədən quruduğunu şahidi oldum. Bu ilki Yayfest düşərgəsi birlikdə daha yaşıl gələcəyə şüarı altında keçirilir. Bu düşərgə həm də fərqli regionlardan olan gənclərin bir arada ətraf mühiti mühafizəsi ilə bağlı geniş məlumat əldə etmələri üçün çox əlverişli imkandır. Yayfest artıq ənənəvi bir tədbirə çevrilib. Ümumiyyətlə, bu layihənin mahiyyəti nədən ibarətdir? Əvvəlcə bunu sizdən eşidək. Dördüncü dəfədir ki, biz yay düşərgəsini təşkil edirik. Məqsəd, gənclər yay tətilləri zamanı şəbəkələşmə işlərini həyata keçirsinlər, asudə vaxtlarını düzgün keçirsinlər və əsas məsələlərdən də biri burada müxtəlif treyninglər vasitəsilə, masterclasslar vasitəsilə biz bu gənclərə yaxın oluruq və onların, belə deyək də, yumşaq bacarıqlarını inkişaf etdirmək istəyirik. Yayfest Azərbaycan Respublikasının Gənclər Fondunun dəstəyi, Aidiya İctimai Birliyi, COP29 sədrliyi, Azərbaycan Tələbə Gənclər, Azərbaycan Könüllü Təşkilatları İttifaqı, Cavan Gənclər Hərəkatı və Gənc Könüllülər İctimai Birliyinin birgə təşkilatçılığı ilə keçirilir. Nəzərə alsaq ki, bu il həm də Azərbaycanda Yaşıl Dünya naminə həmrəyliyi ilidir, COP29 kimi mötəbər bir tədbirə ev sahibliyi edirik və bu proseslərin həm də bir hərəkata çevrilməsinin tərəfindəyik. Bu işdə gənclərin rolu nədən ibarətdir? Çox düzgün olaraq qeyd edirsiniz ki, Cənab Prezident tərəfindən 2024-cü il Yaşıl Dünya naminə həmrəylik ilinə həsr olunmuşdur və ilk dəfə olaraq Azərbaycanda iqlim dəyişikliyi ilə əlaqədar mötəbər bir tədbir, yəni COP29 kimi tanıdığımız bir tədbir keçiriləcək və sözsüz də Gənclər Fondu da bu tədbirlərdən, bu layihələrdən kənara qala bilməzdi və biz müxtəlif layihələrimizlə gənclərə hər iki məsələlərlə bağlı tədbirlərin keçirilməsi ilə bağlı müxtəlif layihələr eləyirdik. Amma sözsüz ki, yay tətilindən istifadə edərək və belə bir imkanı nəzərə alaraq ki, biz təbiətin qoynunda gənclərə bu tədbirlər haqqında məlumat verək, biz düşündük ki, məhz elə bu səfər yay festimizi, yəni yay düşərgənimizi məhz iqlim dəyişikliyi üzrə tədbirlər və eyni zamanda COP29 ilə bağlı olan məsələlərə əhatə edək. Ətraf mühiti mühafizəsində gənclərin rolunun artması və onların davranışlarında ekoloji standartları tətbiq etmələri bugünün ən vacib tələblərindəndir. Yayfestdə iştirak edən gənclərin hər biri bu istiqamətdə müxtəlif təlimlərə qoşulur, yeni bilik və bacarıqlar əldə edirlər. Yayfestdə iştirak eləmək istəyən gənclər hansı mərhələlərdən keçərək seçilir və burada onların o proqramı necə tərtib olunur? Bu proses boyunca gənclər qoşula bilir, yoxsa gənclər əvvəldən artıq seçilib müəyyənləşdirilir? Mən başlayım Yayfestin seçim mərhələsindən. Bəli. Bizim seçim mərhələsi çox rəqabətlidir. Ümumilikdə bu kamp üçün 6000 müraciəti bünöv əliyirik. Yayfestin biz 8 kampını reallaşdıracağıq. Bunlardan artıq 2-si reallaşıb, 6-sı qarşıda reallaşacaq. Hər birində əsas şüar təbiətimizi qoruyaq şüarıdır ki, hər bir təlimimizdə, hər bir belə deyim fəaliyyətimizdə, hətta əyləncə fəaliyyətlərimizdə belə bu şüar altında biz müəyyən fəaliyyətlər ortaya qoyuruq. İyul ayının 15-dən başlamışıq. Sentyabr ayının 6-sında, ortalarında demək olar bitirəcəyik. Hər kampın başlamasına 3 gün qalmış bizim kamplara olan qeydiyyatımız bitir. Yəni bizim qeydiyyatımız normalda sonuncu kampın başlamasına belə deyim 2-3 gün qalmışa qədər davam eləyəcək. Yəni iştirak eləmək istəyən gənclərin həmişə şansı olacaq. Yəni
ki. Yəni sentyabra qədər. Bəli, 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 şanslılar. Bizim qeydiyyat linkimiz səhifələrdə paylaşılıb. Layihənin tərəfdaşları var, bilirsiniz, Gənclər Fondu başda olmaqla onların saytlarında, səhifələrində paylaşılıb məlumat və gənclərimiz 24 saat, 7-24 olmaqla öz qeydiyyatdan keçə bilər və 7-24 olmaqla bizim intervyumuz başda olan komandamız tərəfindən aparılmaqdadır. Canlı olur yoxsa onlayn formada bu? Biz regionda olan gənclərə müəyyən mənada şərait yaradırıq ki, onlayn formada keçirsinlər, amma YFES komandası olaraq canlı intervyuların keçirilməsindən biz maraqlıyıq. Orada gənci daha yaxından tanıya bilir, onun tələblərini, istəklərini daha yaxşı öyrənə bilirik deyə intervyularımız əsasən canlı fiziki şəkildə həmin ittifaqımızın ofisində reallaşdırılır. Azərbaycanın ən böyük və ən gözlənilən yay düşərgəsi YFest bu ildə daha fərqli və daha əyləncəli formatda davam etməkdədir. YFest bir gənc üçün yayı ən yaxşı keçirə biləcəyi məkandır. Bəli, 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 çox belə tamamilə doğru vurğulayırsınız. Yəni YFest həm istirahətdir, həm təhsil. Yəni gənclər necə deyirik, mayda artıq təhsillərini məktəbdə oxuyanda, universitetdə oxuyanda artıq çıxır yay tətilinə. Bu YFest o imkanı yaradır ki, onlar burada həm təhsillərini, həm dünya görüşlərini inkişaf elətdirlər, həm də asuda vaxtlarını səmərəli keçirirlər. Komanda ilə işləməyi öyrənə bilirlər və yaxud kütləvi tədbirlərdə iştirak mədəniyyətinə sahib ola bilirlər. Düşərgənin proqramında gənclərin vətənpərvər ruhda yetişməsi və onların inkişafına dəstək verən fəaliyyətlərə də xüsusi önəm verilir. Biz nəzərə almışıq ki, 2 ay müddətində hər həftə müxtəlif gəncləri əhatə etməklə hər dəfə 250 gənci əhatə edək və sonda 2000-dən bir az çox gənci əhatə etmiş olacağıq. Hər həftədə tematik təlimlər keçiriləcəklər. Hər birində deməli həm vətənpərvərlik mövzusunda sözsüz ulu öndərin irsi ilə bağlı layihələr, mövzular olacaq, amma yenə də artıq qeyd etdiyim kimi biz burada deməli iqlim dəyişikliyi ilə bağlı, yəni ekoloji mövzuları da əsas kimi götürürük. Çünki gənclər bir müddətdən sonra artıq gələcəkdə öz işlərini tapanda sözsüz ki, ekoloji maarifləndirmə onların gələcək fəaliyyəti üçün çox ciddi, önəmli rol oynayacaq və burada əldə etdikləri biliklər nəinki ölkəmiz üçün, hətta mən deyərdim dünyamız üçün, planetimiz üçün bu biliklər onların gələcəkdə davranışlarında hər hansı bir müsbət dəyişiklik ola bilər. Düşərgə ərazisində açıq havada gənclərin fərdi və peşəkar inkişafını təmin etmək məqsədi ilə keçirilən öyrədici təlimlərlə yanaşı, onların asudə vaxtlarını səmərəli keçirmələri üçün idman yarışları, əyləncəli və intellektual oyunlar da təşkil olunur. Düşərgəni bu il fərqləndirən əsas cəhətlərdən biri isə ekoloji məsuliyyətliliyi artıran mövzulara daha geniş yer verilməsidir. YFest bu il ətraf mühitin mühafizəsinə həsr olunub. Bu mövzusun üçün nə dərəcədə maraqlıdır? Mən Rəqsanə Camalova adım və Biologiya Fakültəsində Bakı Dövlət Universitetində bu il məzun oldum. Biologiya marağım uşaqlıqdan başlayıb və təbiəti çox sevirəm. Uşaqlıqdan istəmişəm ki, təbiəti qorumaq və insanlara ən kiçik kağız parçasını yerə atmağın və ağacı qırmağın hər birinin nə dərəcədə mənfi rol oynadığını, ətraf mühiti qorumaq lazım olduğunu çatdırım. Bununla bağlı özümün də bir layihəsi var, EcoApp adında startup layihəsi. EcoApp. Bu adda layihədir, hansı ki, müəyyən qədər könüllülər də yığmışam, sizin də işləyirik. YFES-də gəldiyi də YFES həqiqətən çox uğurlu bir layihədir. Həmçinin hər il, bu il Yaşıl Dünya naminə həmrəyli ildir və buna həsr olub. Və keçən illərdə də bilirik ki, müəyyən hərbiyə və s. həsr olunmuşdu. Hər ilin özünün xüsusi mövzusu olur və çox mükəmməl şəkildə təşkil olunur bu layihə. Mən Nigar Cibişova, Dövlət İqtisad Universitetinin maliyyə ixtisasının 4-cü kurs tələbəsiyəm. Mən Şamaxıda ilk dəfə doluram. Havası, təmizliyi, burada yaranan şərait mənə özünə çox cəlb elədi, çox xoşum gəldi. Gəldiyim üçün çox şadam, o istədiyim ortamı artıqlaması ilə qarşıladı. Həm maariflənirəm, həm əylənirəm. Bəlkə də sadəcə əyləncədən ibarət olsa bu qədər maraqlı olmazdı. Həm də öyrənmə var da burada. Eynən. Təlimlər mənim üçün çox maraqlıdır. Xüsusilə bugünkü workshop çox maraqlı keçdi. Mən Murad Böyükxanov, 20 yaşım var. Bakı Dövlət Universitetinin Tarix Fakültəsindən ötən ay məzun olmuşam. Bugünkü təlimimizin də nəticəsi olaraq çoxumuz bərkilədi ki, hətta biz adi elementar zibil atmaq qaydalarında bilə nə qədər bilmədiyimiz yerliklər var. Halbuki biz bunlara riayət eləsək, həm ətraf mühitin mühafizəsini təşkil etmiş olarıq, həm də ki, bu işləri tənzimləyən orqanların işini xeyli asanlaşdırmış olarıq. Təbiətlə təmasda olmaq
meşə ərazilərində bir gəzinti eləmək. Bunun özü də insana ən azından o təbiətə qarşı münasibətdə nələrsə dəyişmiş olur. Təbiətin o gözəllərini hiss eləyəndə daha çox onu qorumuş. Bəli, bəli. 4 gecə 5 gün burada qalacaq, amma yəni hər saniyəsinə, hər dəqiqəsinə kimi həzz almağa çalışırıq. Çünki belə təbiət qoynunda həm təlim alaraq, həm oyunlar oynayaraq burada iştirak etdiyimə görə də özümü çox uğurlu hesab edirəm. Mən Mirzəyev Elcan, Baş Dövlət Universitetinin Hüquq Fakültəsinin 3-cü kurs tələbəsiyəm. İsmail həyatda sosial aktiv biriyəm, bir çox layihələrdə iştirak edirəm. Düşüncələrim yəni olduqca müsbətdir. Mənim üçün çox xoş bir təəssüratdır. Eyni zamanda burada yəni 2-ci gün olmasına baxmayaraq kifayət qədər yeni dostluqlar qurmuşam. Düşünürəm ki, bu mənim həyatıma çox böyük qatqıları olacaqdır. Yayfest düşərgəsinin həm də unikallığı ondadır ki, gənclər bir həftə ərzində onlar üçün qurulmuş çadırlarda gecələyir və bütün fəaliyyətlər təbiət ərazilərində təşkil olunur. Maraqlısı odur ki, bura gələn gənclər çadırlarda qalırlar. Hər hansı bir bina şəraiti, təbiətə o qədər də zərər vurmadan bu proseslər həyata keçirilir. Bunun özü də ən azından həm Yayfestin özünün ətraf mühitə minimum təsir göstərən bir tədbir olduğunu sübut edir. Bəli, tam doğru buyurursunuz və elə Yayfestin də əsas konsepsiyası, qayəsi ondan ibarətdir ki, uşaqlar maksimum təbiətlə əlaqədə olsunlar. Ona görə də digər düşərgələrdən fərqli olaraq burada məhz Yayfestdə bizim gənclərimiz deməli çadırlarda qalırlar və çadırlar da maksimal dərəcədə uyğunlaşdırılıb. Çünki bilirsiniz ki, Şamaxı elə bir ərazidir ki, gecə məsələn soyuq olur, amma o xüsusi onlara verilmiş o tulumlar məsələn onlarda o istilikdə istiliyi saxlamasına gətirib çıxardır. Elə əslində bu da ekoloji mövzuya müəyyən mənada ki, xüsusi materiallardan istifadə etdikdə sən enerjiyə istifadəsini qənaət etmiş olursan. Yəni, maksimum burada biz çalışırıq ki, ekoloji ilə bağlı görsənilən məsələlərin hamısını gənclərə düzgün sürətdə çatdıraq. Düşərgə ərazisində çadırların qurulması, hərəkət marşrutları və digər təhlükəsizliklə bağlı məsələlər skautlar tərəfindən tənzimlənir. Çadırlarda olan hər hansı bir problemlər, yəni bilim ola bilər ki, hər hansı bir fors major hallar, orada da biz belə deyək də öz töhfəmizi veririk, çalışdığımız qədər iştirakçıların daha konfortlu belə deyək də qalmasına kömək edirik, yardım edirik. Bizim ərazidə belə deyək də 7-24 skautlarımız var. Onlar belə deyək də müəyyən bir vaxtdan bir onlar dəyişərək keşik çəkirlər. Hansı ki, ərazinin bütün yerlərində siz görə bilərsiniz skautları. Skautlar eyni zamanda gənclərə təbiətdə rastlaşa biləcəkləri gözlənilməz hallarla da bağlı məlumatlar verirlər. Təbiətə səyahət edərkən çadırı harda qurmaq, od qalayarkən nələrə diqqət etmək, azlıqda necə davranmaq, təbii fəlakətlərdən, vəhşi heyvanlardan qorunmaq kimi həyati bacarıqlar aşılanır. Ekoturlar edirik, ondan sonra təbiəti mühafizə etmək üçün maarifləndirmək işləri görürük. Bunu əlavə gənclərə necə təbiətlə daha yaxşı dost olmaq olar, baxın bunu öyrədirik. Belə bütün belə deyək, sferalarda inkişafına dəstək göstərir, istəyir intellektual cəhətdən, istəyir digər cəhətdən də belə onların daha yaxşı formalaşması və vətəndaş cəmiyyətini daha yaxşı qazandırmaq üçün çalışırıq. Müxtəlif sahələrdə uğur əldə edən ictimaiyyət nümayəndələrinin, təlimçilərin, gənclərlə görüşməsi, əhəmiyyətli mövzularda müzakirələr aparması, şəxsi təcrübələrini bölüşmələri onların sonrakı fəaliyyətlərinə müsbət təsir edir və düşüncələrində, eləcə də ətraf mühitlə bağlı davranışlarında yeni yanaşmaların tətbiqinə şərait yaradır. Yayfestin kampdan, əyləncədən başqa həmişə bir məqsədə köklənir. Məsələn, Azərbaycan COP29 ev sahibliyi eləyəcək və bu ev sahibliyindən qabaq Respublikanın gəncləri bu sahədə maariflənirlər. Bunun özü bir üstünlüyüdür. Bundan əlavə olaraq Yayfestdə yeni insanlar tanıyırıq və bu bizim həyat yolumuzda müxtəlif dəyişikliklər gətirib çıxara bilər. Əslində dönüb geriyə baxanda görürük ki, hər tanıdığımız yeni insan bəlkə bizim həyatımızda nələrsə dəyişməyə qoçalır. Yayfest iştirakçılarının seçimi müxtəlif mərhələlərdə həyata keçirilir və bura gəlmə şansı qazanan gənclərin sonrakı fəaliyyətlərində düşərgədə qazandıqları bilik, bacarıqları digər gənclərlə də bölüşə biləcək potensiala malik olmaları nəzərə alınır. Eyni zamanda yaradıcı bacarıq və innovativ düşüncə daşıyıcıları olan gənclər hətta düşərgənin daha da maraqlı olmasına dəstək verirlər.
Bizim öncədən planlaşdırdığımız gündəliyimiz olur, lakin biz daha çox önəm veririk ki, gənclərimizlə o gündəliyi müəyyən formatda formalaşdıraq. İnanırım sizə ki, öncədən planlaşdırılmış gündəlikdən daha çox gənclərin o fikirləri ilə formalaşdırdığımız o yaradıcı, kreativ gündəlik daha çox maraqlı olur. Hər bir kampımız bir-birindən öz belə deyim də maraq dairəsinə görə seçilir. Tələbələrimiz müəyyən mənada həmçinin o kampları təşkil edən heyət müəyyən mənada bir-birindən həm də rəqabətdədirlər ki, deyək, YFS-in birinci kampı və yaxud da 6-cı kampı bir-birindən nəyə görə fərqləndi. Düşünürəm ki, hər bir kampımız, bugünə qədər keçən hər bir kampımız bir-birindən fərqlənib öz maraqlılığına görə. Bundan sonraki kamplarımız da gənclərimizin tövbəsi ilə daha çox maraqlı olacaq. 2 ay ərzində keçirilən kampımızda ümumilikdə 2000-dən çox gənc iştirak edəcək. Bu, kifayət qədər böyük bir rəqəmdir. Əraziyə baxsaq görərik ki, biz burada artıq kiçik bir şəhərcik salmışıq. Bu şəhərcik... Amma təbii bir şəhərdir. Bəli, bəli, bəli. İnfrastruktur yaratmadan əlavə. Bəli, infrastruktur yoxdur. Götürdük, yenə təbiət olduğu kimi qalır. O kamp ideyasını özündə qorumaqla biz burada şəhərciyi qurmuşuq ki, gənclərimiz o, belə deyim də, o mühitə uyğunlaşsınlar, o kamp belə deyim, ideyasını mənimsəsinlər və belə deyim, YFS-i daha çox sevsinlər. Sentyabr ayına qədər davam edəcək bu ilki YFest gəncləri Şamaxıda bir araya gətirərək hər həftə ətraf mühitin mühafizəsi və ekoloji problemlərin aradan qaldırılması mövzularının müzakirəsini aparmağa və onların maarifləndirilməsinə geniş imkanlar yaradacaq. Ötən illərlə müqayisədə maraq hansı səviyyədədir? YFS-də maraq hər il artır. Çoxlu mesajlar gəlir, çoxlu müraciətlər gəlir. Bizim üçün həqiqətən maraqlıdır ki, daha çox gənc bura maraq göstərsin. Biz həmişə çalışırıq ki, hər kampımıza keçən YFS təcrübəsi olan gənclərlə birlikdə yeni belə ümumiyyətlə YFS təcrübəsi olmayan gəncləri bir kampa cəlb edək ki, bu da müəyyən mənada kampın işinin getməsində, fəaliyyətlərin daha səmərəli aparılmasına müəyyən mənada köməkçi olur. Ona görə mən köhnə YFS iştirakçılarını da elə fürsətdən istifadə edib bizim belə deyim YFS kamplarına qeydiyyatdan keçməyə dəvət edirəm. Düşünməsinlər ki, bəli, hər kəsin bir il ərzində bir şansı var, amma keçən illərdə YFS kamplarında iştirak edən gənclər burada təbii ki iştirak edə bilərlər. Hətta bizim belə bir ənənə formalaşıb ki, bu il məsəl üçün YFS-in dəstək komandasını, belə təşkilat komitəsini təşkil edənlər keçən YFS-in bəli iştirakçıları idilər, team liderləri idilər. Belə bir ənənə formalaşır. Yəni hər bir gəncin bu YFS-də istənilən profildə iştirak etmək şansı var. Düşərgə çərçivəsində təşkil olunacaq COP həftəsi ərzində ekspertlər tərəfindən dayanıqlılıq, ətraf mühitin mühafizəsi, iqlim dəyişmələrinin təsirlərinin azaldılması kimi müxtəlif mövzularda intensiv təlimlərin təşkil olunması, bu beynəlxalq tədbirin mahiyyəti ilə bağlı gənclərin daha dolğun məlumat əldə etmələrinə imkan verəcək. Ətraf mühitin mühafizəsindən həm də birbaşa təbiətdə danışmaq, yüzlərlə gəncin eyni anda bir-biri ilə bilik mübadiləsi, eyni zamanda təlimçilərin bura gəlməsi, onlarla söhbət eləməsi, bu əslində istədiyimiz nəticələrə çatmaq üçün bəlkə də yolu qısaltmış olur. Tam doğru buyurursunuz. Cənab Prezidentin şüarını həmişə biz burada deyirik ki, biz birlikdə, güclü şüarı burada həmişə birlikdir. Çünki burada gənclərimizin yığanda biz Azərbaycanın bütün bölgələrini əhatə etməyə çalışırıq və hesab edirəm ki, biz YFS-imizin sonunda Azərbaycan elə bir bölgəsi olmayacaq ki, oradan bizim gəncimiz orada iştirak eləməsin. Qeyd etdiyiniz kimi, bax burada məhz Şamaxıda Azərbaycanın gözəl güşəsində bunun keçirtməsi də gənclərdə bir rəğbət hissi oyanır və Azərbaycan sevgisinə, vətən sevgisinə gətirib çıxardır. Nəzərə alsaq ki, bu il ölkəmizdə Yaşıl Dünya naminə həmrəylik ilini yaşayırıq və Azərbaycan BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına ev sahibliyi edəcək. Bu baxımdan YFS-də ekoloji mövzularda minlərlə gəncin maarifləndirici təlimlərə cəlb olunması və fikir mübadiləsi aparmaları, yeni biliklər əldə etmələri çox əhəmiyyətlidir. Bu həm də ətraf mühitə daha da diqqətlə yanaşan vətəndaşların, eləcə də iqlim dəyişmələrini azaltmağı əsas məqsəd hesab edən yer sakinlərinin sayının artması deməkdir.